Leonardo Di Ser Piero Da Vinci. 15 aprel 1452-ci il və 2 may 1519-cu il arasında Avropa intibah dövründə yaşamış ensiklopedik alim, riyaziyyatçı, mühəndis, ixtiraçı, rəssam, heykəltaraş, memar, musiqiçi və yazıcı olmuşdur. İtaliya intibahının rəmzi sayılan universal insan tipinin ən parlaq nümayəndəsi 2-ci minilliyin adamı seçilmişdir. Leonardo 15 aprel 1452-ci ildə Medicilərin rəhbərlik etdiyi Florensiya Respublikasının ərazisində Arno çayı vadisindəki Binci şəhəri yaxınlığında Ancano kəndində Messer Piero adlı notariusun və Caterina adlı sadə kəndlinin övladı olaraq dünyaya göz açmışdır. Leonardo'nun babası Antonio Da Vinci'nin öz gündəliyində bu barədə etdiyi qeyddə belə səslənir. Şənbə günü 15 apreldə gecə saat 3-də nəvəm, oğlum Piero'nun oğlu anadan oldu. Uşağa Leonardo adı verildi. Onu Piero di Bartolomeo xaç suyuna çəkdi. Müasir baxımdan Leonardo'nun soyadı olmamışdır. Belə ki, Da Vinci sadəcə Vinci'dən olan mənasına gəlir. Onun tam adı Leonardo Di Ser Piero Da Vinci, yəni Vinci'dən olan Ser Piero'nun oğlu Leonardo kimi səslənirdi. 1466-cı ildə 14 yaşında ikən Leonardo, Verrocchio adı ilə tanınan rəssam Andrea Di Cione'nin Florensiyada ən yaxşı sayılan emalatxanasında şagirdliyə başlamışdır. Emalatxananın İtaliyanın həmin dövrdəki intellektual mərkəzi Florensiyada yerləşməsi Leonardo'nun inkişafında böyük rol oynamışdır. O təkcə humanitar biliklərə yiyələnməmiş, həmçinin rəsim xəyat, kimya, metallurgiya, metalla, cipslə və dəri ilə işləmə, mexanika və dülgərlik kimi bəzi texniki bacarıqlar əldə etmiş, rəsim və heykəltaraşlıqla məşğul olmuşdur. Atasının Leonardo üçün emalatxana açmasına baxmayaraq, onun Verrocchio ilə bağlılığı bitməmiş və öz müəllimi ilə əməkdaşlığa davam etmişdir. Leonardo'nun məlum olan ən erkən işi Arno vadisinin qələm və mürəkkəblə yaradılmış təsviridir. Təxminən təsvirin çəkilmə tarixi 5 avqust 1473-cü ilə aiddir. Verrocchio'nun emalatxanasındakı rəsim işlərinin bir çoxu onun tələbələri tərəfindən görülürdü. Vasari'nin yazdığına görə, Verrocchio'nun Məsihin vəftizi rəsminin yaradılmasında Leonardo da iştirak etmişdir. Gənc rəssama İsa Peyğəmbərin geyimini saxlayan mələyi çəkmək tapşırılmışdı. Beləliklə, rəsimdəki iki mələkdən birini Verrocchio, digərini də Leonardo yaratmışdı. Vasari'nin iddiasına görə, şagirdinin özündən daha güclü olduğunu görən Verrocchio, fırsatını yerə qoymuş və bir daha rəssamlıqla məşğul olmamışdır. Ömrünün ilkin illərində Florensiyada yaşayıb yaradan Da Vinci, sonralar ayrı-ayrı hökmdarların saraylarında yaşayaraq möhtəşəm ixtiralar irəli sürür. Lakin heç kimin onun bu ixtiralarını başa düşmədiyini anlayıb, bir müddət dərin məyusluğa qapılır. 1516-cı ildə Fransa kralı 1-ci Fransiskan dəvət alır və Fransaya köçərək ömrünün sonuna qədər burada yaşayıb yaradır. İntibah insanının prototipi kimi hamının yaxşı tanıdığı Leonardo Da Vinci'nin sonsuz həvəsi və heyratamiz ixtiraçılıq, yaradıcılıq istedadı Avropa intibahının əsas hərəkət verici qüvvəsinə çevrilir. Bir qayda olaraq bütün dövrlərin ən böyük rəssamı və çox çeşidli qabiliyyətlərə malik ən istedadlı şəxsiyyəti kimi qəbul olunur. Leonardo Da Vinci'nin rəsm əsərlərindən ən məşhurları təkrarolunmaz Mona Lisa portreti və sonuncu şam yeməyi əsəridir. Yalnız və yalnız Michelangelo'nun yaratdığı Adəmin yaradılış əsəri bu iki əsərə bərabər tutulur. Leonardo Da Vinci'nin yaratdığı Vitruvian insana əsəri də bu kateqoriyalı rəsm əsərlərinə daxil edilir. Təəssüflər olsun ki, müasir günümüzə qədər dahi rəssamın sadəcə 15 rəsm əsəri gəlib çıxmışdır. Lakin bu azsaylı rəsm əsərləri onun elmi diaqramlar, çizgilər və rəssamlığın nəzəri əsaslarına aid fikirlərinin əks olunduğu şəxsi əlyazmaları sonrakı nəsillər üçün misilsiz elmi mənbə rolunu oynamışdır. Mühəndis kimi isə o dövrün insanların qavraya bilməyəcəyi, yalnız bir neçə əsr sonra bəşəriyyətin tam yiyələnəcəyi olduqca mürəkkəb ixtiralar etmişdir. Onun vertolyot, tank, konsentrə edilmiş günəş enerjisi, kalkulyator, iki korpuslu gəmi və s. mürəkkəb texnologiyaları hələ 16-cı əsrdə konseptlaşdırması və plitələrin tektonikası haqqında irəli sürdüyü iddiayı fikirlər onun sonsuz dünyasından xəbər verir. Adlarını sadaladığımız konseptiyaların əksəriyyəti sağlığında nəinki həyata keçirilmiş, hətta müasirləri tərəfindən qavranıla belə bilməmişdir. Leonardo Da Vinci anatomiya, mühəndislik, optika və hidrodinamika elmlərini də mükəmməl səviyyədə bilmiş və bu elmlərin inkişafına böyük töhfələr vermişdir. Oğlunun xüsusi istedadını görən ata Florensiyaya köçür. Nəhayət günlərin birində Piero Da Vinci oğlunun rəsimlərini özünün köhnə dostu, Florensiyada ən məşhur heykəltaraş, rəssam və zərgər kimi tanınan Andrea Verrocchio-ya göstərir.
Veroko onlara baxanda heyrətə gəlir və deyir ki, bu uşaq özünü bütünlüklə rəssamlığa həsr etməlidir. 1466-cı ildə Leonardo şagird kimi Verocco-nun emalatxanasında fəaliyyətə başlayır. Çox keçmədən gənc Leonardo-ya öz müəllimini ötmək müəyyəssər olur. Bu o dövr idi ki, artıq elm və incəsənətdə intibah yetişirdi. Leonardo rəssamlıq və heykəltaraşlıqla yanaşı, qazıntı və yük qaldırmaq üçün olan alətlərin mexanizmini də öyrənirdi. Sonralar bunlar müxtəlif ideya və kəşflər üçün onun işinə yarayacaqdı. Leonardo sənətdə sfumato, italyanca tüstü kimi yox olan mənasına gələn prinsipin yaradıcısıdır. Bu üsulla çəkilən şəkillərdə rənglər sanki bir-birində həll olur. Dəqiq sərhəd yaranmır. Həyatda olduğu kimi hər şey yayılır. Biri digərinə nüfuz edir. Eyni zamanda nəfəs alır, yaşayır. Fantaziyaları hərəkətə təhrik edir. O şəkil çəkərkən qəsdən işlədiyi otağı tüstü ilə doldurardı ki, tüstü burumlarında, topalarda obrazlar tapsın. Məhz sfumato prinsipi nəticəsində Çokondanın parlaq təbəssümü öz təcəssümünü tapdı. O elə çəkilib ki, şəkilə baxanda fokus nöqtəsindən asılı olaraq Mona Lisa bəzən nəvaziş və şəfəqlə gülür, bəzənsə qəzəblə dişlərini qızırdadır. Əsərin ikinci möcüzəsi odur ki, sanki Mona Lisa diridir. Əsrlər keçdikcə onun təbəssümü dəyişir, dodaqlarının qıraqları yuxarı qalxır. Azərbaycanlı olması ilə bağlı iddialar. İngiliz tarixçi Simon Hewitt, İtalyan rəssam Leonardo da Vinci-nin əslən Xəzər dənizi hövzəsində yaşamış türklərdən olduğunu iddia edib. Tarixçi Leonardo da Vinci və Qiyamət kitabında yer alıb. The Guardian qəzetində yer alan xəbərdə qeyd olunub. 15-ci əsrdə Milanda qızıl saçlı qadınlara nadir hallarda rast gəlinirdi. Bunu hər kəs bilirdi, amma qəribə qarşılanırdı. Hewitt Leonardo'nun Asiyadan Qara dəniz və Avropaya yayılan qızıl saçlı insanların Xəzər türklərinin nəslindən gəlməsindən şübhələnir. Hewitt'in kitabı 1495-ci ildə çəkilən və Almaniyada tapılan bir karikatura əsasında hazırlanıb. Əlavə edək ki, İtalyan rəssamın Azərbaycan kökənli olması bir neçə il əvvəldə gündəmə gəlmişdi. Tarixçi Robin Maxwell'in Xanım Da Vinci adlı əsərində Da Vinci'nin soy kökündən bəhs olunur. Kitabda rəssamın anasının Xəzər bölgəsində olduğu iddia edilir. Çet Universitetinin Antropoloji Təhqiqatlar İnstitutunun direktoru Luisi Capasso'nun dediyinə görə, Leonardo da Vinci'nin 52 əsərində onun 200-ə yaxın barmaq izlərinin qalıqlarını araşdırıblar. Rəssamı barmaq izlərinin 60%-ində ərəblərə, habelə Cənubi Qafqaz və ya Ön Asiyada yaşayan müsəlmanlara məxsus səciyyəvi ünsürlər aşkarlanıb. Kanadalı alim Louis Baff Perry isə qətliyyətə vurğuluyur ki, Leonardo da Vinci'nin anası Katerina müsəlman, hətta azərbaycanlı olub. O vaxt Asiyadan İtaliyaya gətirilən bütün qadın kölələrə Katerina adı verilirdi. Uzun illər boyu apardığım araşdırmalar nəticəsində qəti qənaətim budur ki, Leonardo da Vinci'nin anası Katerina müsəlman olub. İndiki Türkiyənin Anadolu bölgəsində yaxın yerdə doğulub. Bir qədər də dəqiq olsa, həmin yer Azərbaycandır. Bunu dəqiqləşdirmək üçün Azərbaycana səfər də etmişdim və orada qənaətimin doğruluğuna bir daha əmin oldum. İxtiracı da Vinci. Da Vinci'nin maraq dairəsi universal idi. Bura rəssamlıq, heykəltaraşlıq, arxitektura, pirotexnika, hərbi və mülki mühəndislik, riyaziyyat və təbii elmlər, tibb və musiqi daxil idi. Quşların necə uçmasını araşdıran Leonardo hətta uçmaq qərarına gəlmişdi. Bunun üçün qanadlar da düzəlmişdi. Uçuş Qu dağı adlanan yerdə baş tutmalı idi. Yəqin Qərb Renesansının dahisi ondan hardasa 500 il əvvəl, düz 1003-cü ildə Nişapurda məscidinin günbəzinə çıxıb, düzəltdiyi cihazla quş kimi uçmağa cəhd edən və yıxılıb ölən dilşünas və ixtiracı Əlcövhəri haqqında eşidibmiş. Da Vinci'nin maraqlı ixtiralarından biri 36 lülləli topdur. 3 yarusda yerləşən lülələrdən biri atanda, o biri soymalı, 3-cü cərgə isə doldurulmalı idi. Bu avtomatik silahların, raket qurğuların sələfi idi. Bundan başqa o, vertolyot, sualtı qayığın, skafandrın, delta planının, hətta velosipedin çertyojunu çəkib. Bunların Leonardo da Vinci tərəfindən ixtira edildiyi hesab edilir. Paraşüt, velosiped, tank, ordu üçün tez qurulan körpü, proyektor, katapult, robot, iki linzalı teleskop. Bunlar hələ bizə məlum olan və günümüzə qədər gəlib çıxan bəzi ixtiraları və əsərləridir. Kim bilir, Leonardo'nun hələ öz dövründə bizə məlum olmayan nə qədər ixtirası və əsərləri olub. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.